Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Son günlər sosial şəbəkələrdə Laçın şəhərinin Azərbaycanın nəzarəti altına keçməsi ilə bağlı video görüntülər paylaşılıb. Yayılan videolar geniş müzakirələrə səbəb olub. Xəzər Xəbər bu mövzunu araşdırıb. Hərbi ekspert Ədalət Verdiyev müsahibəsində bildirib ki, Laçın dəhlizinə çəkilən alternativ yol istifadəyə verildikdən sonra Laçın şəhərinə Azərbaycan ordusu tam nəzarət edəcək. Şəhərin Azərbaycana təhvil verilməsinə isə az alıb. Laçın dəhlizinə alternativ çəkilən yeni avtomobil yolu istifadəyə verildikdən sonra Laçın şəhəri Azərbaycanın tam nəzarətinə keçəcək. Azərbaycan ordusu şəhərə və ətraf kəndlərə tam nəzarət edəcək. Sosial şəbəkələrdə Laçın şəhərinin nəzarətimizə keçməsi ilə bağlı yayılan videoları şərh edən hərbi ekspert Ədalət Verdiyev Xəzər Xəbərə müsahibəsində belə deyib. Onun sözlərinə görə Laçın dəhlizindən Rusiya sülh məramlılarının alternativ yola köçürülməsi Laçında mövcud olan erməni silahlılarının da çıxarılması ilə nəticələnəcək. Ədalət Verdiyev deyir ki, erməni silahlıların və təxminən 50-yə yaxın erməni ailəsinin Zabux ərazisində artıq köçürülmə təlaşı başlayıb. Onların narahat olmasının səbəbləri isə hamıya məlumdur. Qeyd edək ki, Laçın şəhərinin daxil olmadan keçən yeni avtomobil yolunun inşasının cari ildə başa çatdırılması nəzərdə tutulub.